o mübariz ruhunuzu görsünler. Birinci başlayıq onun, mən istərdim ki, təşəkkür bildirəm. Cənab Prezident bizim çox hörmət etdiyimiz İlham Məlim Əliyevə. Eydər Əliyev Fondunun Prezidenti, bizim millət vəkilimiz Mehriban Xanım Əliyevə. Mənə çox dayaq olan, çox kömək edən Heydər Əliyev Fondunun Vitse Prezidenti Leyla Xanım Əliyevə. Bütün alqışlarımız var olsunlar. Çünki onlar mənə bu işdə çox-çox kömək ediblər və adi insanlar, hansılar ki, sağ olsunlar, müəyyən yəni, SMS-lər göndərib, zəng vurublar, bu hörmət etdiyim insanlar, hamısına, bizim çox yaxın insanlara, hansılar ki, doğrudan bu işdə bir olub, köməkli veriblər mənə, mən onlara ömür boyu minnətdarım və onlardan da biri, Bəhram Bağırzadə bizim dostumuz, o vaxtı təzə bu məsələ ortaya çıxanda o bütün mətbuata yayıldı ki, mən belə bir xəstəlikdən əziyyət çəkirəm. Və... Amma siz bunu gizlədirdiniz Nurhan. Sözündə də yaxın adamlar, Fidan xanım, Raman xanım, Həmidə xanım, onlar birinci gündən bilirdilər o məsələni və biz ilə qərar gəldi ki, özümüz həll eləyərik, amma elə oldu ki, həddindən artıq çox bahalı və uzun müddətli bir müalicədir və mən burada Milli Onkologiya Mərkəzinə müayinədən keçdim. Bu istəyirəm Cəmil Məlim Əliyev akademik bizim baş direktor Milli Onkologiya Mərkəzinə təşəkkürümü bildirirəm. Onlar düzgün və vaxtında diaqnozu qoydular, amma elə qərara gəldi ki, mən xaricə getməliyəm. Çünki təklif olundu ki, müalicə burada alın Milli Onkologiya Mərkəzində. Bildiniz ki, bir əzində hiç çıxmasın, tanımış adam olanda insan, mən də özüm hər şeyi bilirəm ki, bu xəstəlik necə keçir, necə keçəcək və elə qərarlı gəldi ki, yaxşı mən biraz xaricə gedim bir müddətə və şükür olsun ki, Allaha ayaq üstü qaldı. Düzdür, bir müddət dedilər ki, xəstəlik, yəni müalicəsi sözün düzü biraz yaxşı gedmirdim, bir müddət dedilər ki, ola bilər ki, nəsə olsun, amma şükür Allaha. Şükür Allaha. İnsanların duaları yaxşı kömək elədi və şükür mən buradayım, 2 il yarımdan sonra. Bəli, şükürlər olsun. Furaman xanım, Nuran qeyd elədi ki, mənim anamsız, yəni ikinci anamsız. Bax, nə hissləri keçirirsiniz? Bax, hal-hazırda Nuran yanınızda əyləşib və övladınız yanınızdadır, belə deyək. İlk öncə mən sözü böyük bacıma verim, Fidan xanıma. Buyurun, Fidan xanım. O başlasın, çünki o doğrudan da... Nuranı öz oğlu kimi bəli. Danışından öncə buyurun Fidan xanım. Fidan xanıma sözü verək məndən öncə. Deyəcək öz sözünü çünki dünyalar qədər Nuranı istəyir. Nuran mənim oğlumun dostudur ilk növbədə. Və oğlum tanışdırdı məni Nuranla. 20 il öncə. O 20 il yox bir 15 il qabaq. Və mən sizə deyim, belə bir atalar sözü var. Siz deyin, kimdir dostum, mən deyim, kimsən sən. Yəni, Nuranı görən kimi mən sakit oldum ki, mənim oğlumun belə gözəl insan, çox tərbiyəli, artıq dərəcə intellektual və mədəni bir insan və mədəniyyəti incəsənətə səcdə eləyən bir insan. Baxmayaraq ki, onun gözəl institutları qutarıb, həmi azini qutarıb, həmi Med İnstitutu qutarıb, gözəl ilmənlər nəmzəsisən və s. Demək istəyirəm ki, bu insanı hamı tanıyır, çünki verilişlər aparıb bu proqramda, mərhəmət verilişindən sonra çox məşhur oldu Azərbaycanda bir jurnalist kimi və biz hamımız Nuranı çox qurur duyurduq və baxırdıq, görürdük nə böyük işlər o yaradır, insanlara kömək edir və bu xəstəliyə yəni deyərək bu artıq qaldı keçmişdə. İki xəstəlik də demək istəmirəm, yəni gözə gəldimi, yəni bilmirəm nə. Bu Nuranımız bizi çox qorxuzdu, sözün doğrusu
Onun için hamımız bile birleşip onu istirdik. Bile bilirsiniz ona destek vererek yaxşı sözlerle özü de bilirdi öz hastalığını. Ama bunda bu kadar irade, hayata inam, yani insanları severek bu bize çok inanırdı. Xuraman Hanım ona güzel məsləhətlər verirdi telefonla. Bak sen durmalısan, sen bunu atlayacaksan ve sağ salamet Azerbaycan'a dönmelisin. Sana ihtiyaç var, halkımızın, bizim hamımızın ihtiyacı var sana. Ben hiç bilmirdim ki Nuran bu kadar güclü insandı. Ve biz bir neçe dəfə ona qonaq getmişik ve konsertimiz de orada o arada olup Nuran bizi orada karşılayıp ve ben görmüştüm nece Almanya'da onun büyük hürmeti var. Bu iki ilde özüne o kadar dost kazanıp orada öz xasiyyətiyle, öz insanlığıyla. Nuran'ın artık bir hikaye olar yazmak. Doğru. Çünkü bilirsiniz ümumiyyətlə xaricdə yaşayan Azerbaycanlıları bir araya getirmek de biraz çetindi. Bu iki ilde yani onları ne bileyim onlar mı gelibler, eşidibler Nuran'ı, belki de Nuran öz böyle istiqanlığıyla cəlb edib özünə. Yani ki onun sayesinde bir orada da bizi de eşidən ki biz gelmişik konsert veririk veya gelmişik Nurana baş çekmeye insanlar gelirdiler bizlə de tanış olurdular ve bu desteği biz Azerbaycanlılar ki yaşıyorlar Düsseldorf'da başka şehirlerden de gelirler onun yanına. Elbette ki bu büyük bir xeyirxahlıqdır ve o demektir ki Nuran özüne bir büyük ad kazanıp ve hürmet kazanıp. Onun için de hamı istirdi ki ona destek olsun. İndi ki biz onu böyle güzel güzel görürük. Maşallah. Maşallah. Sağlam görürük, sevinirik. Doğrudan demek istedik ki bu artık öz işine dönsün. Yeniden yeni güzel bizi yeni hayat, her bir şey yeniden. Hayat yeniden elə bil ki devam geçsin ve Nuran, ben çok hoşbaxtam ki bugün ben bu programda demek istedim ki benim bir yox, iki oğlum var. Alkışlayaq Fidan xanım, alkışlayaq, elbəttə ki. Ya, Praman xanım sizi dinləyək, buyurun əzim. Ne bileyim, bura gələndə ürəyim doluydu, o qədər demək istəyirdim, Nuranı gördüm sanki doğrudan da. Bak, baxın, hava da bir günləri necə günəşlidir, çünki Nuran özü günəşdi. Baxın onun təbəssümünə, baxın onun gözlərinə, sevin. Doğrudan da, həqiqətən. Yani güneşli bir insandı. Fidan Hanım da heyecanlıdır. Həmidə Hanım da heyecanlıdır. Mən də bilirsiniz, əlbəttə ki bu insana ki Nuran elə gözəl verilişlər aparırdı. Hamımız xatırlayırıq da. Doğrudan da gözdəydi. Gözdəydi bu uşağa. Çünki elə ürəkdən canı yanırdı o mərhəmət verilişində. Ondan sonra gül kimi, yəni necə çox alicənəb valideynləri arxayca, atası, anası birdən dünyalarını dəyişdilər. O insanlar ki, kimin qapısını o evlər ki kimin qapısını öz verilişlərində Nuran açırdı. O insanlara ürək dirək verirdi. Birdən-birə bu uşağın başına belə bir iş gəldi. Əlbəttə ki onu dəstəkləmək lazım idi. Tək tənə o cür deməli xəstəliklə bu xəbəri alanda yəni mən təsəvvür edirəm o nə çəkdi. Çünki Xuraman xanım Qasımova da illər öncə bax belə bir
ağır xəstəliyə uğraşmışdı və mənə də xalqım, mənə də ölkə rəhbərliyi dəstək oldu. Mən buradan yenə də xalqıma, yenə də ölkə rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Amma o vaxtlar artıq əlbəttə ki insanın yaddaşından heç bir zaman silinməyəcək. Lakin mənə dəstək olmasaydı mənim xalqım, mənə dəstək olmasaydı ölkə rəhbərliyi, əlbəttə ki bəlkə mən də bilmirəm hardan güc tapardım. Və biz bunu eşidərkən necə bu uşağı tək qoyardıq? Əlbəttə biz onun yanında olmalıydıq. İlk aylarda çox çətin idi Nurana, çox çətin idi. Çünki o özünü itirmişdi. O haradasa bir sığınacaq tapmaq istəyirdi. Harasa itmək istəyirdi. Yəni çarəsizlikdən, bilirsiniz. Amma nə yaxşı ki, doğrudan xeyirxah insanlar var. Nə yaxşı ki, xeyirxah bizim Heydər Əliyev fondu var. Onun prezidenti Mehriban xanım. Vice prezidenti Leyla xanım, bu gənc istedadlı bir insana dəstək oldular. Respublikamızın prezidenti İlham Əliyev, o da öz valideynlərinin evladıdır. Demək istəyirəm ki, mən Nurana can sağlığı arzu edirəm. Ona inan verirəm ki, qorxmaq lazım deyil. Artıq Azərbaycanda da belə imkanlar var. Yəni sahiyə deməli Azərbaycanda çox irəli gedib. Doğrudan da. Diaqnozu burada verildi. Özü demişkən, Nuran demişkən və burada da gözəl mərkəzimiz var. Burada da gözəl, mən də zaman-zaman gedirəm orada, müayinədən keçirəm. Yəni, qorxmaq lazımdır, amma inanmaq lazımdır. Və əlbəttə ki, indi Nurana nə kömək edə bilər? İşinə dönsün, gözəl işini davam etsin və bəzən yenə də birlikdə gedərik, sənin yanda olarıq. Yenə Almanya istərsən, ora gedərik, hansı şəhərə. İndi Almanyada onu gözləyən insanlara, bax, buradan əgər bizə baxırlarsa, buradan salam göndərmək istəyirəm. Doğrudan da ətrafında bir-birindən gözəl bizim Azərbaycan uşaqlarımız var. Onlara mən salam göndərmək istəyirəm. Çox sağ ol demək istəyirəm. Var olsun soydaşlarımız, Framan xanım. Və bilirsiniz, mənə belə gəlirdi ki, indi Nuran orada ilk öncə əgər bunun ehtiyacı var idi insan dəstəyinə, indi isə orada Nuran artıq xoş mərəmli səhbirinizdə ola bilər, bilirsiniz. Doğrudan söyləyirəm, sənə can sağlığı mənim canım, istedadlı balamız bizim və çox mədəni bir insandır. Mədəni bir insandır. Öz dərdini həmən açıb danışmaq. Amma artıq bu sir deyil. Çünki insan xəstə ola bilər. Xurama xanım, əslində bu bir çağırışdır. Yəni, belə insanlar çox vaxtı depresiyada olurlar, ruh düşkünlüyü olur. Amma Nuranın timsalında, sizin timsalında, bunu demək lazımdır ki, insanlar inansınlar ki, həyat davam edir, mübariz olmaq lazımdır. Bax, sizin kimi mübariz olmaq lazımdır, Nuran kimi, mənim kimi mübariz olmaq lazımdır. Çünki bunlar yaşamış insanlar, orada siz danışdıqca Nuran göz yaşını saxlaya bilmirdi və mən anlayıram onun indi hazırlı keçirdiyi hissləri. Amma çox sevindirəm ki, bax, sənin ətrafında belə güclü analarım vardır oradan da. Həmidə xanım, buyurun, siz dinləyək, mənim əzizim. 2 il bundan əvvəl, 2 il yarım, bəlkə də 3 ilə yaxındır, Bəhram Bağırzadə, o da mənim tələbəm olub, sərgi keçirirdi. Nuran da Avstriyada Xəzər televiziyada verilişlər aparırdı, təşkil eləmişdi. Sonra həmin, və o, bu vətənin Azərbaycan verilişini gəlmişdi, mənə axtarırdı. Görüşdük. Həmşəki kimi sevimli şiriniyyatını aldı, qəşəng datlı piroğunu aldı, rəfiqələrim yığışdı, Sevda da orada idi. Biz 2 il yarımda həmin mağazanın qarşısından keçə bilmirik. Yedik, iştahla, böyük hissəsini həmşəki kimi Nuran özü yedik və bir həftə sonra səhərə yaxın idi, Nuran zəng elədi ki,
mənim analizlərim cavabı artıq mən gizlədirdim neçə dəfədir. Yaxşı çıxmayıb. Mən təcili belə məsləhət görüldü ki,